Biz küçəyə aslanları yox, ayıları buraxardıq. Qalanyuskom saytı xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova, Rusiya lideri Vladimir Putinin insanların çıxmaması üçün küçələrdə aslanların sərbəst buraxılması iddialarına cavab verərkən deyib. Britaniyalı iş adamı Alan Sugar'ın bu açıqlama ilə bağlı sosial media hesabında böyük bir iddia qaldırması və bunun dünyanın demək olar ki, hər ölkəsinə sərt qarşılanmasından sonra bu açıqlama Rusiya tərəfindən bir təkzib olub. Bu iddiaların qarşısını ala bilməyən Rusiya hökuməti rəsmi açıqlama verməli olub. Gündəmi dəyərləndirən Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova bu iddiaya yumorla yanaşaraq cavab verib. Rusiyada sərbəst buraxılan şişirlər və pələklərin zarafatı həqiqətən gülməlidir. Əlbəttə ki, bu real olmayacaq. Amma ənənəvi olaraq aslan və ya pələk deyil, ayıları buraxardıq. Ayılar daha təsirli olur deyə Nazirliyin sözçüsü qeyd edib.